Salam, hörmətli izləyicilər. Hazırda Gəncə Ağır Cinayətlər Məhkəməsinin önündəyik. Bu günlərin Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanovun məhkəmə prosesi davam edibdir. Saat 14:00-da, üzr istəyirəm 16:00-da və qeyd edək ki, məhkəmə prosesində 3 şahid ifadə verdi. Bunlar deməli Vəliyev Tofiq Qaraoğlu, kibritlərlə bağlı İlkin Süleymanov nəmsi oğlu ifadə verdi və digər bir nəfər isə kənd sakini idi və onlar bildirdilər ki, həmən zaman yerdə 7-8 üzəri yanmış deməli kibrit aşkar olunub və eləcə də qapının ağzından saç və qan ləkəsi olan belə deyək, qan ləkəsi olan paltar aşkar olunduğu haqqında məhkəməyə ifadə verildi. Daha sonra vəsadətlərlə bağlı hissəsinə gələndə isə vəkillər ilə hakimlər arasında söz davası demək olarsa başladı və hazırda biz onun nədən olduğu haqqında informasiyalar olacaq. Necə də mən Azad Media TV olaraq iştirak edirik. Sağ olun. Birinci vəkillərdən başlayaq. Qabıl müəllim, zəhmət olun, çəkilsinlər. Güzel Abbas. Mürsəm əlim, buyurun. Çox yazın. İşləyəm günə salım. Mürsəmən, bugün qısa və gərgin keçən bir məhkəmə prosesi oldu. Əlavə şahidlər dindirildi. Əsasən, hadisə yerindən tapılan kibritlər, eləcə də Nərmin Quliyeva itkin düşdükdən sonra həyətlərində aparılan axtarış zamanı hal şahidi kimi olmuş şəxslərin məhkəmədə dindirilməsi baş verdi. Onlar həm sizin müdafiə tərəfi olaraq, həm dövlət ittihamçısının, həm də məhkəmənin suallarını cavablandırdılar. Eyni zamanda bütün bunlarla bağlı vəkillərdən Zabil Qəhrəmanov Nərmin Quliyevanın atası Şərif Quliyevi dindirdi və o bildirdi ki, şahidlərin verdiyi ifadələr hamısı doğrudur. Məhkəmə prosesində daha sonra sizin vəsatətlərlə bağlı olan deyək ki, belə xoşa gəlməz bir hal yaşandı ki, vəsatətlər verilib, qəbul olunub, lakin daha sonra məhkəmə bildirdi ki, həmin vəsatət yenidən verilsin, vaxt ayrılsın və həmin vəsatət yenidən verilsin və bununla bağlı biraz deyək ki, narazılıqlar baş verdi. Məhkəmədə nələr baş verdi? Bütün bunlarla bağlı siz bir vəkil olaraq prosesdə baş verənlərlə bağlı izləyicilərimizə məlumat verərdiniz. İlk öncə qeyd edeyim ki, siz doğru qeyd edirsiniz. 3 nəfər şahid hazır ki, məhkəmədə dindirildi. Sadəcə həmin şahidlər müdafiə tərəfi üçün istintaqın hansı şəkildə aparıldığı və hansı prosessual pozuntulara yol verildiyini və əni şəkildə göstərmək üçün lazım idi. Amma daha diqqət çəkən məqam hazırki dönəmdə, indi həmkarım da Zabil müəllim onu qeyd edəcək, bizi narahat edən məqam get-gedə artan tendensiya məhkəmənin daha öncə qəbul etmiş olduğu izlaslardakı qərarlarına sonrakı izlaslarda məhəl qoymadan və həmin sənədləri yenidən tələb etməsidir. Yəni ki, hazırda siz şahid olduğunuz ki, biz məhkəmədə bildirmişdik ki, və belə qərarlar razılaşma olmuşdu ki, iş üzrə qəbul olunmuş bütün ekspert rəylərinə imza atmış ekspertlərin istisnasız və bu ifadə də məhkəmə iştirakçılarından çox tanışdır. Belə qərar istisnasız dindirilməsi başlayacaqdır. Məhkəmə bunu qərarlaşdırmışdı hələ oktyabr ayından başlayaraq. Lakin bugün hörmətli məhkəmə kollegiyası bizdən tələb edir ki, belə bir hal olmamışdır və yəni bu belə deyək də gəlinmiş razılığın, yəni məhkəmə tərəfindən qəbul olunmuş, təmin olunmuş vəsadətlərin bir hissəsi idi ki, belə bir hal baş verməyib və sonradan biz yenidən təqdim etməliyik digər sıralama vəsadətləri və hansı halları istəyirik ki, məhkəmə onları dindirsin məhkəmədə.
Biz dəfələrlə bunu etiraz etdik və bildirdik ki, bu tamamilə ədalətsiz yanaşmalıdır. Yəni, belə yaddaş pozğunluğu olmasına biz inanmırıq və məhkəmə protokolları var, audio yazı aparılır, bilirsiniz. Onu tələb elədik və məhkəmə qərarının hörmətli zamin mən bildirdik ki, vəsilətlər təmin olunduğu şəkildə qərar qəbul olunmalıdır. Təqdim edilsin, təbii ki, təqdim edilmədi. Və biz hesab edirik ki, yəni, bu tendensiya artıq bizi qorxudur. Və bu, bunun nəticəsidir ki, biz hazırki məhkəmə tərkibinin iş üzrə tələm-təsdiq qərar qəbul etməsi üçün yekunlaşmasına çalışması heç də xoş, belə deyim, məramdan xəbər vermir. Biz hesab edirik ki, bu ədələtsizliyə, qeyri-obyektivliyə xidmət edən bir haldır, təzahürdür. Yəni, bilirsiniz ki, hər məhkəmə iclasında kifayət qədər media nümayəndəsi iştirak edir, minimum 4-5 nəfər. Eyni zamanda hüquq müdafiəçiləri, eyni zamanda digər qohumlar, bəli, eyni zamanda üç müdafiəsi ilə təmsil olunuruq. Yəni, burada yaddaş pozuntusu olması bu bizim müdafiə tərəfinin günahı deyil. Biz bildiyiniz kimi qeydlərimiz də dəqiqdir, yerindədir və hansı vəsaitləri hansı şəkildə verib, hansılarının təmin olunub-olunmadığını qeydiyyatı da tərəfimizdən aparılır. Və razılaşmış şəkildə, yəni biz təəssüf doğuran haldır ki, yəni məhkəmə tərəfindən əvvəl qəbul olunmuş vəsaitin yenidən müzakirəyə çıxarılması, yəni təmin olunmasına dair qərar qəbul edilmiş vəsaitlərin yenidən müzakirəyə çıxarılması və yenidən yazılı təqdim olunması istənilməsi tamamilə absurddur. Bu, yəni, bir xoş hal deyil və qəbul edilməzdir. Və təəssüf doğuran bir haldır. Yenə də biz, bildiyiniz kimi, proses 19-cu tarixində qaldı və 19-unda hazırki məsələlərlə bağlı müzakirələr gedəcək və öz qeydlərimizə də nəzər yetirib, eyni zamanda audio yazılara da baxıb, hansı vəsaitlərin, hansı şəkildə, hansı tarixlərdə təmin olunmasını məhkəmənin özünün diqqətinə çatdıracaq ki, yaddaş pozğunluğu bir daha bu şəkildə baş verməsin. Və bu pozğunluqlara, belə deyək də, son qoyulsun və bildiyiniz kimi məhkəmə ən azından öz-özünün qəbul etmiş olduğu qərara hörmət etməlidir. Zabir bəy, Vəliyev Tofiq Qaraoğlu ifadə verərkən kibrit çöpləri ilə bağlı haradakı Nərmin Quliyevanın cəsədi deyilən həmin yandırılmış cəsədlə bağlı ifadə verdi və bildirdi ki, baxmayaraq ki, cinayət işində bir kibrit çöpü var, o isə bildirdi ki, 7 kibrit çöpü vardı. Hətta dövlət iddiamçısının suallarını cavablandırarkən bildirdi ki, kibrit çöplərinin hamısı istifadə olunmuşdu. Sanki tələsik yandırılmışdı, yanmamışdı, yenidən kibrit çəkilmişdi. 7-8 kibrit. Bundan isə yalnız cinayət işində biri vardı. Baxmayaraq ki, həmin şəxs hal şahidi kimi dəvət olunmuşdu ora və demişdi də ki, bunu bu iş ora, bu çöplərin işə əlavə olunması, bu işin cinayətin açılmasına kömək oluna bilər. Lakin buna baxmayaraq cəmi bir kibrit çöpü vardı. Bax, bu hissə ilə bağlı cinayət işində sizi qane eləməyən nədir və bugün nələr ortaya çıxır bu sahədə şahid ifadələr verilərkən? Çox sağ olun. Bu məsələni mən qeyd edeyim ki, birinci kibrit çöpü məsələsi üzərində niyə mübahisə açılıbdı? Təqsirləndirilən şəxs ifadəsində deyir ki, mən zajqalka ilə yandırmışdım da onu. Yəni, o döyülən zaman verdiyi ifadəsində. Sonradan isə belə götürək ki, cinayət işi materiallarında hadisə yerinə baxışda həmin kibrit çöplərinin ortaya çıxması məsələsi var. Və mən hesab edirəm ki, birinci müstəndik təqsirləndirilən şəxsdən ifadəsini doğru sayırdısə, cinayətin edilməsində istifadə edilən predmeti, yəni hansı ki, o zajqalkanı götürməli idi. Götürməyibdir. Kibrit çöpləri də onun deməyə əsas verir ki, deməli, həmən vaxtı meyit spişka vasitəsilə, kibrit vasitəsilə alışdırılmış. Çünki deyirsiniz ki, orada bir neçə kibrit çöp var. Bu tələsiklik məsələsidir. Adam meyidi gətirib ora tutulan adam öldürən əlbəttə ki, tələsməli idi də. Yavaş durub baxısı deyildi ki. Yəni, bu məsələ onun üçün önəmli idi. Yəni, biz onunla bağlı deyirdik ki, burada təqsirləndirilən şəxsin verdiyi ifadə bu kimi hallarla təksib edilir. Bu məsələni ona görə qabardmışdı. O ki, qaldı digər məsələlərə. Yəni, biz hesab edirik ki, artıq məhkəmənin belə götürək, hansı mövqədə olmasını artıq bir üzə verməyə başlayıblar. Yəni, söhbət nədən gedir? Mübahisə var ki, hansı vəsadətlər təmin edilib, hansı vəsadətlər təmin edilməyib məsələsi. Mən hesab edirəm ki, bu günləri əgər elektron sistem işləsəydi... Ekspertlərin istisnasız dindirilməsi ilə bağlı verilmiş vəsatət qəbul edilmişdi və biz bunu yazmışdıq. Mən yenə deyirəm, onları nə sizin dediyiniz, nə bizim dediyimiz məsələsi deyil. Burada məhkəmə iclası protokolları var. Və bu günləri 18 rayonu əhatə edən bir məhkəmə, məhkəmə iclas katibi Zaurun telefonunun umuduna qalıb.
Həm başa düşürsünüz. 18 rayonu əhatə edir bu ağır cinayətlər məhkəməsi. Oradakı belə götürək, hansı ki ölkə prezidenti də fərman sərəncam imzalayıb ki, məhkəmə audio video yazı ilə aparılsın. Amma baxın görün 18 rayonu əhatə edən məhkəmədə o audio yazıdan, yəni elektron məhkəmə sisteminin barədə qəbul edilmiş sərəncamdan irəli gələn məsələlər öz əksini tapır. Bir dənə məhkəmə iclas katibinin telefonuna biz ümidində qalmışıq. Əgər bu günlər həmin elektron sistem çalışsaydı, ayın tarixi var, orada sistemdə baxılacaqdı, vurulacaqdı, avtomatik çıxacaqdı ki ortaya, görək həqiqətən o vəsadətlə təmin edilib ya edilməyib. Biz iddia edirik ki, təmin edilir, qarşı tərəf iddia edirik ki, təmin edilməyib, hakim də qoşulub o bir qarşı tərəfə və iddia edirik ki, yox, təmin edilməyib. Hesab edirəm ki, burada yeganə belə götürən mübahisəyə son qoyacaq məsələ həmin məsələdir. İkincisi, biz tələb elədik ki, qardaş, sən deyirsən ki, təmin etmirsən, buyur, təmin etdiyin qərarı mənə ver. Qərar var idi ki, avtomatik proses belə götürək ki, təxirə salınır, vaxt istənir. Çünki gedib qərar yazacaq. Belə çıxır ki, vəsatətlər sözdə verilib, sözdə qəbul olunub və ya yaddan çıxıb. Mən dediyim ona bir deyil ki, mən bir şey deyim sizə, bax, bir şey gedirim. Biz vermişik ki, telefon anten dairələri çıxarılsın. Bunu nəyə görə vermişik? Əsaslandırmışıq ki, 6-sından 10-una qədər İlkin Süleymanov polis idarəsində saxlanılır. Bunu nəyə görə verir? Bunu ona görə verir ki, təhsiləndən şəxsən bunlar iddia edirlər ki, yox, belə bir şey olmuyor. Bu işin mahiyyətinə təsir edəcək bir məsələdir. O mənada ki, təhsiləndən şəxs artıq təzyiq altındadır və təhsiləndən şəxsin azadlıq hüququ məhdudlaşdırılmışdır. Mən hesab edirəm ki, Cinayət Prosessual Məcəllənin 121-ci maddəsinin tələblərinə görə həmin vəsadət təmin edilməyə bilməzdir. O mənada ki, o işin mahiyyətinə təsir edəcək bir vəsadət idi. Hakim özü, hətta məhkəmə prosesində bildirmiş ki, mən bilirəm siz o vəsadəti nə ilə bağlı versiniz. Yəni, ilkin həmən vaxtı polis idarəsində olub-olmamasına bağlı anten idarəsi müəyyənləşdirilsin. Yəni, bunu hakim özü demişdir. İndi bizə deyir ki, yazılı verilməlidir. Hakim 322-23-cü maddə var, cinayət. Hansı vəsadətlərin yazılı verilməsi məsələsi konkret olaraq həmin maddədə göstərir cinayət prosessual məcəlləsi. Geçsin, oxusun da, baxsın, görsün, hansı vəsadətlər yazılı verilmədi və yazılı verilmə ilə bağlı konkret olaraq qanunverici şərt qoyubdur. İstər müdafiə tərəfinin qabağında, istərsə də ittiham tərəfinin. Orada həmin vəsadətin, yəni telefon anten dairəsinin çıxarılması ilə bağlı vəsadətin yazılı verilməsinə dair qanunvericiliyin hər hansı bir tələbi yoxdur. Və mən dediyim kimi, yəni məhkəmələr vəkilləri əsasən əsassız və şablon vəsadətlər verməkdə ittiham edirlər, amma birinci növbədə getirsinlər, özləri haqqında düşünürlər görə. Heç olmasa o şablon şəkilində olsun, lap əsassız olsun, vəsadətləri verəndə heç olmasa onu təmin edirlər, amma təmin etdiklərini sonra qayıb inkar edirlər. Məsələ buradadır ki, məhkəmə prosesində də prokuror özü də orada qeydiyyat aparmışdı. Prokuror özü də qeyd edir ki, bəli, həmin telefon anten dairələrinin çıxarılmasına bağlı vəsadət təmin edilib. Yaxşı, bu günlər qarşı tərəfdə onu deyir, amma məhkəmə prosesində demirlər. Niyə demirlər, bilmirəm. Yəni, burada görünür ki... Sizcə məqsəd nədir? Məqsəd olur ki, dördü də birdir. Yəni, görünür ki, dördü də bir-birindən artıq əlaqəlidirlər və birgə fəaliyyət göstərirlər. Bu da gələcəkdə qəbul ediləcək qərarın hansı səviyyədə olması... Ekspert nərdən bağlı? Qoyun, mən cavabı tamamlayım, sonra ikinci sualınızı verin də. Yəni, onların əvvəlcədən hansı hökum çıxarılması məsələsi artıq onların mövqeyindən aydın olur. Onlar prosesi tezləşdirmək istəyirlər. Bilmirəm, nədir, nə təşvişdir, nə belə götürək ki, belə tələskənliyidir. Mən anlamıram onu. Amma yəqin ki, belə götürək ki, knopkaya basılıb da ki, məsələ həll olmalıdır və kimsə belə götürək ki, tutulmalıdır. Və bunu mən əvvəlcədən demişdim. Burada Kamal Qılıcovu məhkəmə belə götürək ki, fikrini nəzərə almayacaq. Arzu Daşdəmirovun fikri nəzərə almayacaq sizcə. Yəni, bunu Zakir Qaralovun, Rüstəm Usubovun, Nadir Mirzəyevin, o vaxtki Eldar Əhmədov vardı, ağır cinayətlərdir. Bu adamlara gəl, bu məsələ təsdiqini tapsa, bu adamlar tutulmalıdır. Sizcə o İlkin Süleymanov tərəfində duracaq məhkəmə? İnanırsınız siz ona? Mən ona inanmıram. Heç əvvəlcədən də inanmamışam, bugünlərdə inanmıram. Çünki nəyə görə? Artıq mövqələri görünür. İndidən görünür ki, onlar hansı mövqeyini tutublar. Yəni, mən hesab edirəm ki, burada onların artıq mövqeləri məlumdur. Bu günlərdə artıq formada ortaya qoydular onu və ekspertlərin dindirilməsi məsələsi istisnasız olaraq qəbul edilmişdir.
Niyə qayıtlar başqa fikir səsləndirdilər? Prosesi yekunlaşdırmaq istəyirlər. Ola bilsin ki, təşviş onunla bağlıdır ki, yeni Ali Məhkəməyə sədir gəlir. Ola bilsin ki, yeni struktur dəyişikliklər plan olacaq və məhkəmə sistemində ola bilsin ki, köklü islahatlar olacaq və bunlar belə götürək ki, bəş təşvişə düşüblər və istəyirlər ki, prosesi yekunlaşdırır. Biz demirik, proses ömür boyu getməlidir. Əlbəttə ki, proses yekunlaşdırılmalıdır, amma özün qəbul etdiyin qərarı inkar edirsənsə, mən hesab edirəm ki, bu doğru bir məsələ deyil və hesab edirəm ki, hakimin ədalətliyini şübhə altına salacaq bir məsələdir. Mən belə düşünürəm. Zəbi bəy, deyirlər ki, ittiham tərəfinin şahidləri prosesə gələrkən hakimin və dövlət ittihamçısının yanından keçib gəlir. Şahidlər gələrkən hansı qapıdan girməlidirlər içəri? Valla şahidlər hansı qapıdan girməli deyəndə məhkəmənin qapısından girməlidirlər və məhkəmədə də şahidlər üçün otaq var. Düzdür, bu məhkəmənin o qədər də belə götürək ki, yoxdur, imkanları çox zəifdir. 18 rayon məhkəməsi, belə götürək ki, 18 rayon işinə, yəni ağır cinayət törədmiş şəxslərin üçün bu məhkəmədə baxılmasına baxmayaraq, heç orada bir rayonun belə götürək işini aparmağa şərait yoxdur. Yalnız bu boyda 18 rayonu əhatə edən bir məhkəmənin yalnız bir dənə məhkəmə iclası zalı var. Mən hesab edirəm ki, bundan başqa şahidlər üçün ayrılmış otaq məsələsi yoxdur ümumiyyətcə. Şahid əlbəttə ki, şahidlər otağı var, orada əyləşdirilməlidir, gözlənilməlidir. Ondan sonra məhkəmə prosesi başlayanda onlar çağırılmalıdır. Amma keçən dəfə siz baxdınız, ekspert gəlibdir, lifli ekspertizlə ilə bağlı məsələdə. Birbaşa gedib prokurorun yanında durur, prokurorla gedib söhbət edir. Bu, deyirəm ki, sual verirəm ki, sən tanıyırdın prokuror əvvəl, deyir ki, yox, yaxşı. Deyirəm ki, bəs tanımırdınsa, elə mənim yanıma gələrdin, mən də vəkil, mənlə söhbət edirdin, niyə prokurorla söhbət edirsən? Sonra digər texniki ekspert, hansı ki, o kompüter texniki ekspertlə dindirmişdi, dindirən zaman o gəlibdir, gedib hakimlə söhbət edir və məhkəmə zalında verilən suallara cavab olur. Konkret göstərim, mən deyirəm ki, cavab verin. Deyir ki, sualları konkret edir. Mən konkret sual verirəm, qadif deyir ki, mən o suallara cavab verəm. Deyir, mən niyə konkret cavab verəm? Sən bu iş üzrə mütəxəssisən də. Yəni, bu konkret olsun deyə fikri hakim öyrətmişdi onları. Yəni, hakimin öyrətməsi. Çünki zalda o fikirlərə biz rast gəlmişik ki, hakim həmişə deyir ki, konkret ol edin suallar. Konkret edin, ekspertdə qadif mənə onu deyir ki, suallar. Mən sualları necə verməyimi, məsələsini ekspert mənə eləyəməz axı. O mənə eləyəcək hakimdir. Yəni, əgər mənim suallarım yetərincə deyirsə, suallar avtomatik olaraq çıxar. Yəni, mən hesab edirəm ki, artıq ekspertlərin əvvəlcədən gəlməsi məsələsidir və orada kimlərləsə görüşməsi məsələsi, bax, yuxarıda qeyd elədiyim məsələlərə bir daha aydınlıq gətirmiş olur. Amma yenə də ekspertləri öyrətsələr də, neyin eləsələr də, mən bircə şey deyirəm ki, həmən ekspertləri heç də bizim əleyhimizə işləyəcək bir hərəkətə, belə götürək ki, nail ola bilmədilər. Bircə sualla belə götürək ki, ISL adlı ekspertə, mən sual vermişdim ki, paltarlar yuyulandan sonra orada lif qala bilər, dediyor. Onda sual olunur ki, 14-də o paltarlar yumuşdu, 17-də səndə nətər lif çıxırdı. Çünki ISL çox maraqlı idi bu işdə, bilmirəm, indi marağı nədən ibarət. O kompüter texniki ekspertin... ISL bir şey də dedi ki, mən möhür vurmuşdum, ağızlar açılıb, möhürlər açılıb. Mən başa düşdüm, onu keçən dəfə müzakirə eləmişdi. İkinci məsələ nədir? Bu, biri ekspertlə bağlı. Mən ekspertə deyirəm ki, bunu elektron YouTube belə götürək ki, variantı ilə telefondan çıxanların yaddaşda olan variantlar arasında uyğunsuzluq ola bilərmi? Deyir. Qayıdıb ondan sonra götürüb qoyuram ekspertçilərin ortaya ki, ala bax gör, axı burada var uyğunsuzluq. Deyir ki, yox, mən ona cavab verə bilmərəm. Başa düşmədim. Sən bu üzrə, bu iş üzrə mütəxəssissən və sən nəyə cavab verməyə gəlmişsən? İkinci, onun özü də etiraf elədi ki, mən onu dəfələrlə demişəm ki, təqsirləndirilən şəxsin telefonunun götürüb Daxili İşlər Nazirliyinin Cinayət Axtarış İdarəsinə verilməsi müstəntiqin prosesual anlamda çox böyük səhvi idi. O sübut idi, onu vermək olmazdı hansı ki Daxili İşlər Nazirliyinə və özünün məktubu var işin içində. Və göstərir ki, hala tədqiq elə. Mən başa düşəməm, Daxili İşlər Nazirliyinin Cinayət Axtarış İdarəsinin rəisi kompüter texniki ekspertiza fəaliyyət həyata keçirir. Bunun üçün mütəxəssis var. Onun ixtisası cinayət axtarışdır. Cinayəti axtarmaqdır. Telefonu axtarmaq deyil. Bu məsələnin bir tərəfi. Yəni, dediyim ondan ibarətdir ki, və telefona müdaxilələr var. Və telefona müdaxilə olunubsa, o sübut artıq belə götürək ki, sübut sayılmıyor. Cinayət prosesual məcəllərinin tələblərinə görə artıq o sübutlar siyasətinə çıxarılmalı məsələdir. Ona görə ki, ora bir neçə proqram yazılır və kompüter texniki ekspertizanın rəyində bu məsələlər dəqiq olaraq o səsini tapıb ki, həqiqətən də orada müəyyən proqramlar yazılıb o telefon. İkinci məsələ nədən ibarət idi? Biz deyirik ki, hal şahidlərini dinləyir. Yaxşı, indi mən bizim deyir ki, biz sonda buna qiymət verəcəyik. Mən bir şey deyim sizə, bu bilmir ki,
Bu bilmir ki, cinayət prosesual məcəllənin tələblərinə görə sübutun qiymətləndirilməsi mərhələsi ümumiyyətcə 3 belə götək ki, etapdan keçmə, mərhələdən keçmə, sübutların toplanması, yoxlanması və qiymətləndirilməsi. Eyni zamanda kifayət edilməsi, yəni 4-cüyündə deyim. Məsələ burdadır ki, biz deyirik ki, bu hal şahidi belə götək ki, birinci dəfə 8-də gedib evə baxış keçirəndə iştirak edib burada. Artıq 9-da və 10-da gedib evə baxış keçirəndə ikinci dəfə bunun orada iştirak eləməsi 95-ci maddənin, yəni cinayət prosesual qanunvericinin tələblərinə ziddir. İndi yaxşı, biz bunu deyiriksə ki, bu şahidi çağırıb bir dindirməli idi, bir araşdırmalı ki, bu necə olub. Onda mən vəsadət verəcəm. İndi görək çıxardacaqmı onu sübutlar siyasətinə. Ona görə ki, artıq qanunvericinin tələblərinin pozulması ilə əldə edilmiş sübutdur. Çünki o hal şahidi orada iştirak eləyə bilməzdi. Düzdürmü? Biz onun mənada deyirik şahı şahidlərin çıxar. Götürüb orada bir konsert çıxardılar. Başlayırlar haiküy salmağa. Mənim yaddaşım yerindədir. Başa düşmür, sənin yaddaşın burada mübahisələndirən var. Öz yaddaşı haqqında mübahisə açır bizə. Hakim? Bəli. Mən başa düşürəm də. Biz ona elə bir söz demirik. Öz deyir, mənim yaddaşım zəmin yerindədir. Biz demirik ki, yaddaşlısın. Bizim, mən də yaddaşlar yanıla bilərəm. Siz də yanıla bilərsiniz. Prokuror da yanıla bilər. Hakim də yanıla bilər. Bizi məhkəmə iclas protokolu elə bizə yaddaş vermək üçündür də. Məhkəmə iclas protokolunu... Götürək qoyaq ortaya da, niyə elektron məhkəmə sistemi tətbiq edilmir Ağır Cinayətlər Məhkəməsinə? Nəyə görə? O da olmalıdır. Çünki ona görə eləmirlər ki, ona görə eləmirlər. Bax, bu günləri elədiklər o, hansı ki, yanlışlıq belə götürək, gəlib ifadə verirlər, düzgün ifadə verirlər, o ifadələr sıradan çıxarmaq üçün istənilən vaxtda deyirlər ki, siz yalan deyirsiniz, protokol nədir? Biz götürüb protokola qeyd veririk, deyirlər, sən yalan deyirsən. Gedəcək yuxarı məhkəmə, o da deyir ki, sən birinci instansiya məhkəməsi düz deyir. Amma elektron məhkəmə sistemi olsa, hər şey orada yazılsa, nə mən mübahisə açacağım, nə prokuror açacaq, biz bir-birimizə də düşməyəcəkdir, bunu eləyək də. Neçə ətində, özə mən vəsadət vermişəm, həmən vəsadətdə təmin olunub ki, hansı ki, iş belə götək ki, audiya yazı ilə aparısında. Belədir mi? Götür bir dənə qalmışıq, bir bu boyda məhkəmə qalıb bir dənə zaurun balaca bir telefonun əlində ki, onunla yazılır da, görün nə vəziyyətdir. Yazında olanı odur da. Yox, demirəm, zaurun telefonu normal telefonu, amma məhkəmə yekə məhkəmədir, bu balaca telefon onu hesab edirəm ki, sığır. Zabir bəy, məhkəmə prosesində xatırlayırsınızsa, şahid Tofiq Vəliyev dedi ki, ona prokurorluqdan iki nəfər gəldi və oxumadan imza attırdılar, getdilər evdə. O protokolda nə yazılıb? Şahidin dediyi kimi mi yazılıb? Yoxsa dəyişdirilib? Yox, o protokolda onların dediyi kimi məsələlər qeyd edilmir. Yəni, orada konkret olaraq həmən o uşağa məxsus alt paltarı və eyni zamanda bıçağın oradan tapılması məsələsi qoymuyor. Saçın tapılması. Bıçaq var, səfələnməsə, o paltar yoxdur. Bıçaq olmalıdır, bir də ki, saç da var orada. Amma siz bir fikir verdiniz, o nədir? Dedi ki, hətta həmən vaxtda ondan soruşulanda şərtin. Dedi ki, o uşaq özü saçını qırxmışdı. Ama gölün dibində deyildi saç. Çölə ola bilər də, bayra tullanıla bilər, amma məsələ buradadır ki, ekspertizaya verib ki, ümumiyyətlə, o tükün müəyyən etmək mümkün deyək ki, kimə məxsusdur və eyni zamanda da Şərif də o şahidlərin dediklərini tam olaraq təsdiq elədi. Deməli, artıq qarşı tərəf, yəni ittiham tərəf, zərərçəkmiş şəxs onun dediklərini təsdiq etsə də, burada hər hansı bir mübahisəyə ehtiyac yoxdur. Digər şahidlər, həm Süleymanov Rüstəm, həm Gündüz Əliyev, Nərmin Qulyov itkin düşdükdən bir neçə gün sonra onların həyətində polis axtarış apararkən baxış olan hal şahidi kimi olublar bunlar. Amma çox maraqlıdır ki, onlara imza attırmayıblar. Mən bir şey deyim də sizə, o məsələlər ki var, onlar bu günləri ortaya çıxıbdır, artıq o məsələlərin üzərindən keçib, amma bu günləri artıq onları hal şahidi kimi orada çağırıb, sonra protokola qol çəkdirməyib, başqa adamları qeyd edirlərsə, artıq məsələ buradadır ki, nədənsə belə götək ki, ehtiyat ediblər də, yəni o dediyim kimi o alt paltarını da ora salmamaqda, yəni ki, hansısa bir məqsəd güdür. Və üzərində qan olan, az yaşlıya məxsus. İndi mən deyə bilmərəm o qan idi, orada deyir ki, qana bənzər ləkə var idi, o qan olmasını bilir. Anası Aynurə deyib ki, Quliyeva deyib ki, bu mənim uşağımın belə paltarı olmayıb. Bəli, elə bir şey səsləndirdilər, amma mən elə hesab edirəm ki, istintakçı nə Aynurənin, nə Zabili, nə də Günlazın dediyinə baxmalıdır. O paltarla qablaşdırıb götürməlidir, onun üzərindəki qan təhriq edilməlidir, ekspertizə təyin olmalıdır və qanın kimə məxsus olunması məyən edilməlidir, əgər qan edilsə. Bəli, yoxluğunu eləməyiblərsə, mən hesab edirəm ki, orada mənim şübhəli məqamlar vardır. Gələn prosesdə nələr olacaq, anons eləyək? Mən gələn prosesdə işləyəm, yenə mübahisə olacaq.
kimsə yaddaşsızlıqda ittiham eləyəcək. Amma mən hesab edirəm ki, bu belə olmamalı. Protokollar hesab edirəm ki, tədqiq olmalıdır və orada kimin haqlı olub-olmaması məsələsi öz təsdiqini tapmalıdır. Yəni, mən hesab edirəm ki, bizim verdiyimiz vəsadətlərin əsərətini təmin ediblər, amma bu günlər həmin vəsadətləri təmin edilməsindən artıq mümkün etməyə başlayıblar. Bu da onu göstərir ki, artıq onların fikirləri demək olar ki, başqa istiqamətdədir. Təşəkkür edirəm. Sağ olun. Biz hazırda prosesdə iştirak edən Süleymanovlardan Adil Süleymanov və Karyel Süleymanov buradadır. Danışacaqlar prosesdə baş verənlər və həmçinin təəssüratlarını məhkəmələrlə bağlı. Zabil müəllim demək olar ki, bununla bağlı məsələləri çox ətraflı danışdı hüquq tərəflərdən bağlı. Aha. Mən sizə əsasən məhkəmədə baş verən proseslərlə bağlı məlumat vermək istəyirəm. Əslində amma üzr istəyirəm. Deməli, bizə maraqlı olan nələr var? Biz izlədiyimiz məsələlərdən bağlı, özümüzün izləyərək, bir qıraqdan izləyik kimi gəldiyimiz qənaətlə bağlı olan fikirləri və faktları sizə deyə bilərik, nələr baş verir. Aha. Ümumiyyətlə, xatırlayırsınızsə, biz daim olaraq valideynlərinin davranışlarında olan şübhələri daim olaraq açıqlamışıq. Həmçinin bu şübhələrin araşdırılmasından bağlı, müstəntiqlərin bununla bağlı, heç bir araşdırma aparmadığından bağlı cinayət işində onun ifadələri alınarkən olmalı sualların olmadığından bağlı bizə şübhəli gəlib. Çünki bu cinayət işini biz oxumuşuq 20 cilddən ibarətdir verilən ifadələrlə bağlı, 21 və ittiham aktı var. Verilən ifadələrlə bağlı orada şübhəli məqamlar ortaya çıxır. Çox ciddi şübhəli məsələ. Onunla bağlı suallar verilmir. Bugünkü gələn şahidlərlə bağlı da bir daha ortaya çıxdı ki, burada kimlərsə hüquq mühafizə orqanları tərəfindən qorunubdur. Onlar hakimlərdir, məsələn. Bax, görürsünüz ki, burada birinci dindirilən Vəliyev Tofiq Qaraoğlu olub. Tofiq müəllim dedi ki, mən hal şahidi olaraq orada meydin götürülməsində iştirak eləmişəm və mən orada kənd sakini deyib. Mənə dedilər ki, qıraqdan hətta ki, məni kimdir dedi, şahidi oldu dedi, Şərifin öz qardaşından mən dostumdur. Bəli. Öz dedi ki, geç sən iştirak elə. Mən getdim oraya, gördüm ki, orada deyir, meydin götürülməsində meyit yanmış vəziyyətdədir, tanınmaz. Bu daim olaraq bunu öz hamı demiş ki, təkrar iyi gəlmir, bəli, meydin sifət tanınmaz halda olub. Amma orada boy məsələsi bəlkə. Bəli, boy da dedi ki, mən boy da vəkillər sual verir ki, boyunla bağlı açarsa bu şəkildə olar. Yəni boyun ölçüsünün də fərqli olduğunu dedi. Amma ən əsas məsələ bizim, yəni o şahidin dindirilməsini istəməyimiz vəkillər niyə istəyirdi? İlkindən, Zabinəm çox gözəl qeyd elədi, ilkindən alınan ifadədə onun zajqalki ilə yandırıldığı ifadə qeyd olunub. Belə olduğu halda, siz məntiqə fikir verin, orada şahid də deyir ki, 7-8 dənə sipişka dənəsi, özə necə deyir, mən özüm şəxsən dedim ki, onları götürün. Götürün ki, vəziyyət üçün əhəmiyyət kəsb eləyə bilər. Ayaq izləri dəymədən o sipişka dənələrini götürün ki, o əhəmiyyət kəsb eləyə bilər. Ondan sonra bir qıraqdan da dedilər ki, götürmək lazım, bəli. Onu götürdülər. Orada prokuror da sual verir. Yanmış idi mi? Dedi, yəni, istifadə olunmuş idi, yanmış idi və bu onu göstərir ki, meydin atıldığı yerdə nəzərə alsaq ki, dərənin başındadır. Və bu onu göstərir ki, kimsə onu gətirib dərənin başına atıb və tələsi yandırmaq istəyib. Bu, niyə məhz dərənin düz, 3 metr dərənin düz başında? Düz başında. Görünən yer. Niyə dibində? Dərənin elə yer seçilib ki, oradan dərədən onu yandıran şəxs kim olubsa, dərədən yandırmaq istəyib, o görünməzdir. Elə bir yer seçilib. Sipişka dənələri də orada olması onu təsdiq edir. Amma gəlin ki, istintaka. İstintak bu sipişka dənələri qeyd edib, təsadüfi mi qeyd eləməyibdir? Axı, hal şahidi deyir ki, orada dənələri dedim, götürün orada. Deyir, mən özüm fikirləşdim, dənələr yaqın ki, hamının ağına gələr, yanmış vəziyyətdə meyit tapılırsa, burada sipişka dənələri də varsa kənarda, indi təsəvvürün meydin üzərinə düşən dənələr nə qədər yanıb, onu da fikirləşin. Hələ meydin ətrafına düşən 7-8 dənə var. Meydin üzərinə dənələri düşüb, onu da fikirləşin. Gör, düşübsə, əgər sipişka yandırılıbsa, böyük ehtimal sipişka yandırıb, göstərilən onu göstərir. Yaxşı, hər şeyi qoruq qıraq. Əgər bu da ədalətli araşmadan gedirdisə, elə ilk gündən niyə sipişka dənələrini götürmürlər? Götürər, deyərlər, sipişka dənələri tapılıb. Amma ilkin yenə cazgırdan yandırıb. Yenə deyərlər, deməli, bunlar məqsədli şəkildə o sipişka dənələrini gizlədilibdir. Bu bir məsələ. Sizdə gizlədilib, yəni bir dənəsi göstərir, bir dənəsi qeyd olunub. Təsadüfi 6-7-si qeyd olunub. Təsadüfi qeyd olunmuş kimi. Sonrakı məsələ. Sonra nə oldu? Başqa nə çıxır ortaya? Orada Süleyman Rüstəm var, bir də Əliyev Gündüz var. Bunlar hal şahidi kimi ifadə verdilər ki, biz Şərifin evi qız itəndən sonra evi yoxlanılıb, bəli, ev yoxlanılıb və evin yoxlanmasında biz iştirak eləmişik. Çünki kənd sakinləri hamı oradaydı, bizi çağırdılar ki, siz gəlin kənd sakinləri iştirak eləyin. Orada nələr tapılıbdır?
tük tapılıb veya xatırladı. Tük də hələ tükün də ekspertisə deyir ki, Nərmin məxsus olub. Kimə özür istəyirəm, kimliyini kimə məxsus olduğu müəyyən edilməz. Əlbəttə ki, bu qeyb kənar şəxslə müqayisə edilməli deyildi. Bu Nərminlə müqayisə olunmalı idi. Düşünürəm ki, bu da bir məna olaraq o Nərminin olub olmasını şəkildə edilməyib. Bəli, əslində düşünürəm ki, olubdu. Düşünürəm. Çünki onun olduğu halda deyirlər ki, müəyyən etmək mümkün olmadı. Bu inandırıcı deyil. Hamımız bilirik ki, hal-hazırdakı vəziyyətdə ölkənin, ümumiyyətlə dünyanın indiki vəziyyətində topa şəkildə tük tapılırsa və Şərif də qeyd edirsə ki, oradakı mənim qızıma məxsusdur və 2 gün qabaq toydan biraz qabaq özü kəsibdi və ora qoymuş gətirib həyata tutulublar. Bu o demək nə? Bu özü təsdiqləyir. Onda ekspertisə bunu deməyi ki, bunu təyin edə bilməmiş, bu inandırıcı deyil. Digər tərəfdən şahidlər də deyəndə ki, bəli orada əlavə olaraq qana bənzər alt paltarı, ağ rəngdə ağ paltarı, qız uşağına məxsus ağ paltar tapılıb. Belə bir ifadə verdilər, səhv eləmirəmsə. Su olmayan arxdan. Bəli. Bu onu göstərir ki, yəni onun evlərinin arxa tərəfindən. Yaxşı, zalim mənim çox gözəl qeyd elədi ki, bu onların evlərindən tapılmışdısa və ana deyirsə ki, tutaq mənim qızıma məxsus deyil. Bəlkə onun qızına məxsus ana gizlədir. Ola bilməzmi belə bir hal? Bəli, bunu ekspertiza təyin eləmək. Bəli, bunu artıq müəyyən etmək üçün o alt paltarı götürüb protokollaşıb yoxlanmalı idi. Belə bir hal çıxır ortaya. Ananın inkarından sonra? Bəli, belə bir hal çıxır ortaya. Tulluyublar. Mən düşünürəm ki, götürülüb də, olunub da. Sadəcə olaraq görüblər ki, məqsədə uyğun deyil onu çıxartmaq. Bəlkə də Nərminə məxsus olubdur. Nə bilmək olar? Bunun əksini istintaq sübut eləyə bilməz. Elə əslində bəlkə də götürülübdür. Ola bilməz götürülməsin. Götürülübdür. İndi məsələ nədən ibarətdir? Gör indi burada nə proses baş verib. Həmin hal şahidləri və onlar evə göndərilir. Onlar deyirlər gətirib evdə sizə sonra qol çəkdirəcəyik. Sonra məlum olur ki, həmin hal şahidlərinin əvəzinə başqa hal şahidlər dindirilib. Biz kənddə bu proses bu məlumatı biz çoxdan var. Biz bir çox məlumatlar demək istəmirik, təzyiqlər olmasın şahidlərə. Biz həmin orada imza atan hal şahidlərinə gedib soruşmuşuq, ər-arvaddır. Onlar deyir ki, biz həmin evdən yoxlamasında iştirak eləməmişik. Həmin şahidlər, protokola imza atan şahidlər. Amma əsl hal şahidləri bu iki nəfər idi. Bugünkü bəli, bugünkü hal şahidləri, əsl hal şahidləri onların məqsədli şəkildə evə göndərilir və sonra da başqa şəxslərə, orada iştirak etməyən şəxslərə qol çəkilir. Bu nə deməkdir? Burada kimlər qorunur? Kimlər gizlədilir? Cinayətin təfərrüatlarından bağlı ciddi detallar niyə gizlədilir? Bu bəs məsələ də ondan ibarətdir. Tək bu deyil. Bir çox məsələlərlə bağlı biz bir dənə üzr istəyirəm adil. Bu məsələyə bir dənə də mən aydınlıq gətirim. Bu məsələdə keçməmiş üzərindən. Yəni ki təsəvvür edirsinizmi adil qeyd elədiyi kimi oradan saç tapılır və atası təsdiq eləyir ki, bu mənim qızıma aiddir. Bir topaq saç tapılır və onu istintaq üçün əhəmiyyət kəsb etdiyi üçün götürür, protokollaşdırır və ekspertiziyaya göndərir. Amma oradan tapılan o alt paltarı, hansı ki qan ləkəsi üzərində olan alt paltarı, hansı ki bunu ekspertiziya güya ekspertiz üçün belə deyək yararlı olmadığı üçün götürmür. Yox, əslində yoxa çıxıb. Yoxa çıxıb. Yəni protokollaşdırmır. Biz bilə bilmirik. Yəni bu yoxa çıxıb. Yəni bu onu demək istədiyim odur ki, bu məntiqə uyğun deyil. Əlbəttə ki, bunu istintaq götürməli idi və bu istintaq üçün çox böyük əhəmiyyət kəsb edən bir hal idi. Bunu götürməyibsə, protokollaşdırmayıbsa və adil qeyd edirlər kimi hal şahidlərini göndərib başqa hal şahidlərinə qol çəkdirib, onlar da ki, ümumiyyətlə hal şahid kimi iştirak etməyibsə, artıq burada çox ciddi şübhələr var ki, bu paltar Nərminə aid ola bilər, bu paltarda hansısa bir cinayət izi ola bilərdi və kimlərsə bu cinayət izini gizlədirdi, məqsədli şəkildə. Bunun əksini bu günləri sübut edəcək prokuror nəsə bir şey ortaya qoya bilər? Qoya bilməz, mümkün deyil. Çünki o vaxt qoya bilərdi ki, həmin material götürülərdi, tədqiq olunardı və nəticəsini icra işinin içinə tikərdi ki, bu Nərminə aid deyil və bu əsassızdır. Amma bugün bunu eləməyiblərsə və əksinə şübhəli əməllər yaradıbsa, bu bizi daha da şübhələndirir. Bilirsiniz, məsələn bir dənə buna bənzətmə bir şey deyəcəm. Siz həmin müstəntiqdir ki, həmin müstəntiq bu paltarı yoxa çıxardır, amma ilkin gilin evindən götürülən, yəni bizim evdən götürülən 4-ü fevralda qırmızı yorğan üzünü və ondan 20 gün sonra çıxacaq ekspert rəyinə sual qoyur. Amma həmin parça öz yadıca düşdü, qırmızı parça olmadı. Meydin ətrafından və meydin üzərindən qırmızı parça çıxmadığı halda bizim evdən götürülən yorğan üzündən bağlı sual qoyur. Bu qədər zəkalı bir istintaq. Bu qədər zəkalı bir istintaq. Olmayan parçanın tədqiqatını eləməyə çalışır. Amma olan qanlı alt paltarın tədqiqatı gizlədir. Amma burasıdır ki, ekspert də təsdiqlədi ki, parça ona bu halda verilməmişdi. Tamamilə haqlısınız. Bəli, o da mən yəni demək istəyirəm, o zaten onunla bağlı ətraflı danışmışıq, o saxtalıq üzə çıxdı ki, belə bizim ev
yerdən götürülən yorğan üzvləri sonradan saxtalaşdırılaraq sübut olmadığı üçün sonradan meydin üzərindən atılır, evdən götürüləndən sonra kəsilir və bir hissəsi yoxa çıxır, bir hissəsindən kəsilib götürülür və meydin üzərinə atılır. Bir də yoxa çıxır, bəli. Və meydin üzərinə atılıb güya bizim evdən çıxan yorğan üzündən eynilik təşkil etməsini göstərməyə çalışırlar. Amma Allah həmd olsun Allah'a ki, Allah o imkanı bizə yaratdı ki, məhkəmədə açıq şəkildə iş olunurlar ki, evdən götürüləndən sonra proseslər başlayır və parçanın bir hissəsi yoxa çıxır. Yəni siz təsəvvür edin ki, bununla açıq-aşkar bu günə kimi gedən məhkəmələrdə, bu günə kimi dindirilən şahidlərdə məhkəmə cinayət işinin prosessual pozuntuları deyil, məqsədli şəkildə saxtalaşdırılması açıq-aydın ortadadır. Bu günləri həqiqətən də biz çox təəssüf edirik ki, biz artıq sonda veriləcək qərarla bağlı, yəni bilirsiniz ətəri, Allaha ümidimiz çoxdur ki, Allah bunların bəlasını verəcək inşallah. Kimlər bu qıza saxtakarlıq edib də onu gizlədirsə, bu qızın hər halda bunun hüquqlarını kimlər qorumursa, alıcı Allah özü deyir, insanı yaradıb özü, özü də hüquqlarını qoruyacaq. Və ona zülmlərin əvəzini çıxacaq. Və buradan da həmin insanlara deyirəm, saxtalıq eləyən insanların özü başa düşmürsə, onun yaxınlarına deyirəm, əmin olun ki, bunun bəlası sizə gələcək. Burada böyük lənətlər var, burada böyük nəfslər var, burada böyük, belə deyim, bəd dualar var. Bunun altına girmək sadə bir məsələ deyil. Bu, burada həqiqətən də bundan Allahdan qorxsunlar. Və bu Ramazan ayında da biz hər zaman deyirik, hər zaman deyirik, yenə deyirik ki, uca Allah, uca Rəbbim, bu qıza əziyyət, işgəncə verənlərin bu şəkildə Nərmin Quliyev adı səgər taplanmayıb, bu şəkildə ona zülüm edənlərin bəlasını sən özün göndər. Və bilərəkdən ilkinə şəratanların sənə həval edirik, sən özün onları cəzalandır. Həmd olsun Allah. Bunlar elə bilirlər ki, bugünkü məhkəmələrdə biz özümüz görürük. Məhkəmədə olan proseslər görürük ki, artıq məhkəmənin mövqeyini biz belə başa düşürük ki, bizə xoş gəlmir. Bu davranışlar bizə xoş gəlmir. Üzr istəyirəm, bu spişka dənəsi ilə bağlı mən bir dəm fikrimi deyim. Yəni bu spişka dənəsi bizi vəkillərimiz dediyi məsələlərdən alır və başqa bir şeydə narahat edir ki, qeyd olunduğu kimi, oradan şahidin qeyd elədiyi kimi 6-7 dənə spişka dənəsi olduğu halda 7-8 yəni bu qədər miqdarda ən azı o qədər görünən odur olduğu halda onu ekspertiziyaya götürüb əhəmiyyət kəsb etdiyi üçün və onun yalnız və yalnız bir dənəsini qeydiyyata aparıb. Bu, onu təsiratı yaradır. Bir, güya təsadüfən tapılıb. Niyə ekspert, niyə o hadisə yerində olan mütəxəssislər, istintakçılar, prokurorluq işçiləri orada nə tapılıbsa onu olduğu şəkildə niyə qeyd eləməyib? Niyə şəffafdırlarsa, niyə gizlədirlər, məqsədi nədir? Artıq bu sualın cavabını artıq o ekspertlər özləri cavab verirlər. Öz əməllərinə cavab veriblər. Digər, üzr istəyirəm. Ondan əlavə də, digər tərəfdən, hətta o spişka dənələrin üzərində ola bilsin ki, hansısa cinayəti törədən, həqiqi cinayəti törədən şəxslərin əl izləri ola bilərdi. Bəlkə üstəgəl onu da gizlətmək şansı böyük ehtimaldır. Yəni bu qədər açıq faktları, müstəntiq sübutları toplamaq əvəzinə müstəntiqin işi bu sübutları itirmək olur. Digər tərəfdən bu məhkəmədə bugün baş verən hadisələrdən hansı ki vəkillərimiz vəsadətlə çıxış elədilər ki, biz öncədən verdiyimiz vəsadətlər, hansı ki ilkinin antin dairəsi və digər vəsadətlər təmin olunub, amma ekspertlərin istisnasız dindirilməsi ilə bağlı. Bəli, bəli, amma hakim bunun tam əksini dedi ki, biz bunu belə deyək, qəbul etməmişik. Biz düşünmürük ki, hakim bunu yadından, mən şəxsən özüm deyirəm, hakim bunu yadından çıxarıb. Bu artıq bizə o siqnalı verir ki, burada hakim artıq maraqlı deyil ki, bu işdə ədalətli mövqe ortaya qoysun. Hakim maraqlı deyil ki, bu iş axıra qədər doğru dürüst şəkildə araşdırılsın. Bu mənim öz şəxsi fikrimdir. Əgər biz bir yadınıza gəlirsə, ilk gündə məhkəmə başlayanda vəsadət vermişik. İki vəsadət, ən birinci vəsadətdən biri video çəkilişlə aparılması, bir də ki, yazılı audio çəkilişlə aparılması. Bizim video çəkilişimiz qəbul olunmadı. Əgər hakim doğrudan ədalətli idisə və özünə inanırdısa, öz ədalətli mövqeyinə inanırdısa, o mütləq təmin olunmalı idi. Olunmadı. Amma audio çəkiliş təmin olundu. Və bugün də o audio çəkiliş ortaya qoyulmalıdır və orada olan məsələlər ortaya çıxmalıdır. Əgər doğrudan da hamımızın gözün qabağındadır. Burada sübut olunacaqsa ki, doğrudan da ki, bu hakim təmin etdiyi vəsadətləri təmin olunmadığı kimi təqdim edirsə,
Bunu bilərəkdən, bilməyərəkdən artıq bu onu göstərir ki, hakim bu işdə mövqeyi öncədən məlumdur, işi araşdırmadan məlumdur. Bu isə bizə çox narahat edici bir məqamdır və bu da hakimin ədalətli olacağı düşüncəsinə gətirmir bizləri. Bu mənim şəxsi mövqeyimdir. Və mən düşünürəm ki, burada ciddi qanun pozuntuları var və sizin gözünüzün qabağında da baş verən hadisələr artıq onu göstərir. Şahid ifadələr. Şahid ifadə. Bu günə qədər baş verən proseslərdə ilkinin əleyhinə bir dənə sübut olmadığı halda bugün ilkinin məhkəməsi də davam eləyir və bunun özü artıq bu məhkəmənin necə getməsində xəbərdardır. Tək məsələ, üzr istəyirəm, bir məsələni deyim sizə. Özü də Allah şahidsiz, görürsünüz ki, bu cinayətin asıl olması üçün həm prokurorluğun istintaq idarəsi, cinayət işi araşdıran istintaq idarəsi, nə qədər bir yenə deyim, prosessual pozuntuya deyir, saxtakarlığa əl atıbdır. Bu gün də məhkəmənin gedişatı bizi qane eləmir. İndi çoxları o trollar var, İslamcada 100 kimi, Raul Emin kimi. Biz mən inanıram şəxsən belə öz düşüncəm. İslamcada yüyüb prokurorluğun əməkdaşı düşünürəm. Raul Emin rayonda işləyən polis əməkdaşlarının əməkdaşının olduğunu düşünürük, yazışından belə başa düşürük və biz düşünürük Cəmilə Novruzova həmçinin kişi adı, qadın adı altında gizlənmiş bir kişi olduğunu düşünürük. Proseslərdən ciddi şəkildə halıdır. Və bu insanlar gizlətmə insanları, yəni fikrini çatdırmağa çalışır ki, ucuqar bir kənddə niyə saxtalaşdırsınlar? Bunlar öz vicdanlarıyla cavab versin. Bu boyda saxtalığı niyə eləyirlər? Deməli məqsədli şəkildə eləyirlər. Elə bu suallar yetərlidir ki, bəli, Nərmin Quliyevanın cinayəti gizlədilirsə, gördüyümüz görür ki, cinayət gizlədilir. İlkin Süleymanovun tutulması, körpə bir 11 yaşda bir qızın belə şəkildə qətlə yetirilməsi gizlədilirsə, həmin gizlədən şəxslərin İlkin Süleymanov heç iynənin ucu qədərində marağında deyil artıq. Siz onu düşünün. Bunu müqayisə edək. Əgər 11 yaşlı bir qızdan söhbət gedirsə, onun cinayəti açıq şəkildə gizlədilirsə, onun cinayəti saxtalaşdırılırsa, gəlin biz həmin o istintaqçılardan, həmin bu işi araşdıran belə hüquq mühafizə hissələrindən ilkinə qarşı mərhəmət gözləmək inandırıcı deyil artıq. Bu qeyri-mümkündür. Bir məsələ də gedir. Həmin o şəxslər, Adil adını sadaladığı şəxslər, bir məlum təkrarlamaq istəmirəm. Onlar qeyd edirlər ki, Uzqar kənddə bir kasıbın bir qızı kimin nəyinə lazımdır? İndi tutaq ki, belə fərz eləyək də. Fərz eləyək ki, hansısa cinsi təcavüz üçünmü, nə bilim, hansısa bir orqan üçün deyə bilmərik. Hansısa bir insan alveri üçünmü, hansısa bir uşaq lazım olur. O gedib hansısa milyarderin, hansısa imkanlının, hansısa vəsfəli şəxsin evladını əlbəttə ki, uğramayacaq. Bazarda qədər uzaq kənddə heç kimi olmayan, ehtiyaclı, zəif, ailəsi olan və onu qorumamağa qadir olan bir ailənin belə bir insanı uğrayacaqlar. Yəni bunu deyən insanlar, mən sadəcə olaraq məntiqini anlamıram, daha doğrusu anlayıram. Mən onların adil qeyd elədik kimi dedikləri sözlərin arxasında durduğunu bilirik. Amma bizim sözümüz bilirsiniz nətəri? Bu qədər biz faktları açıqlığınla, sübutlarla ortaya qoymuşuq ki, ilkin günahsızdır. İlkinin bu cinayətlə əlaqəsi yoxdur. Bu qədər sübutu əgər bu günləri burada məhkəmədə göz ardına vurularaq ədalətsiz qərar çıxarılacaqsa, bu qərar tək ilkinə qarşı olan ədalətsiz qərar deyil. Bu Azərbaycan Respublikasında bu günləri insanlara qarşı olan mövqeyi açıq şəkildə ortaya qoyacaqdır. İnsanlara siqnal verəcək ki, ey insanlar, siz Azərbaycanda belə deyək, qanunlarla qorunmursunuz. Bu Azərbaycanda müəyyən bir cinayətkar şəbəkə var. O cinayətkar şəbəkə istədiyi adamı uğurluyur, istədiyi adamın üzərinə şər atır və istədiyi adamı da tutdurur. Və bu Azərbaycanda siz azad və belə deyək, təhlükəsi şəraitdə yaşaya bilməzsiniz. Bu mesajı verəcək hər bir cəmiyyət üzvünə. Bu isə cəmiyyət üçün böyük bir təhlükədir. Bu da Azərbaycanda hüquq mühafizə orqanlarında çalışan və Azərbaycanın dövlətində olan vicdanlı şəxslərin mənafeyinə zidd bir hərəkətdir. Onları birbaşa belə deyək, onların həmin o vəzifəli şəxslərə verdiyi səlahiyyətdən suyu istifadə etmək cəhdidir birbaşa. Xalqa, millətə xəyanətdir. Bu birbaşa dövlətə xəyanətdir. Mən müraciət edirəm, başda prezidentimiz olmaqla və bütün dövlət məmurlarına, əlbəttə ki, vicdanlı dövlət məmurlarına. Bu qədər sübutlar ortadadır. Yeganə bir məqam var ki, ədalətli qərar çıxarılsın. Bəli. Bu ədalətli qərarı biz dövlətimizdən tələb eləyirik. Cənab prezidentin biraz yaxşı qızın tapılması üçün verdiyi göstərişin öz xislətlərinə uyğun həyata keçirilməsi. Bunların arasında Gülnaz xanım, eləsi var ki, bu cinayətdə birbaşa əli var. Eləsi var ki, bu cinayətdə ola bilsin səhvlər eləyib, kimlərsə onu anladıb, öz şəxsiyyətini sıxışdırmır ki, o səhvi etiraf eləsin. Bilirsiniz. Amma unutmurlar ki,
səhvi etiraf eləmək özü bir kişilikdir, özü bir mərdlikdir. Çünki bütün bunlar onu göstərir. Məsələn, mən məhkəmə zalında İlkin Süleymanov ifadə verərkən dedi ki, mən General Qılıcova yaxınlaşdım, dedim ki, cənab general, mən bunları eləməmişəm. Deyirdi, bu nə danışır? Aparın bunu başa salın. Bilirsiniz, mən sizə bir söz deyim. Biz İlham Əliyev cənablarına səslənirik ki, ölkəmizdə vətəndaşlara qarşı bu bəzi saxtakar məmurlar tərəfindən həqiqətən terror hadisəsi baş verir. Bunu biz əyan olaraq yaşayırıq. Bu hal. Mərhum Heydər Əliyev, Allah rəhmət eləsin, onun dövründə də baş vermiş. Cəmal Əliyev adında bir şəxsi polis şöbəsinə aparıb döymüşdülər və onun boynuna cinayət qoymuşdular, öldürmüşdülər və ondan sonra Heydər Əliyev çıxıb özü bununla bağlı açıqlama vermişdi ki, mən demişdim, get cinayətkarı tap, mən demədim, bir günahsız bir insanı apar həbs elə və onu döy boynuna qoy. İndi burada, hörmətli İlham Əliyev cənabları, sizin bu tapşırığınızdan sonra bu cinayətkar qrupa özlərinin ifşa olmaması üçün günahsız bir insanı həbs etdilər. Və sizə də göstərməyə çalışdılar ki, güya günahkarı tapdılar. Amma əslində belə deyil. Bu cinayətlə istintaq materialları da onu göstərir. Cinayət işi gizlədilir, günahsız bir insan həbs olunub. Sizdən rica edirik ki, sizin ətrafınızdakı insanlardan rica edirik ki, bu qədər haqsızlığa son qoyulsun. Biz müraciətimizdirsə. Bir də mən də son müraciətimi eləmək istəyirəm ki, burada bəzi fikirlər səslənilir və haqlı da bəyən fikirlər səslənilir. Deyilir ki, bu cinayətin arxasında adı sadalanan və sadalanmayan çox yüksək rütbəli həm prokurorluq əməkdaşları, həm digər qurumların məmurları ciddi şəkildə bu işin arxasında saxtakarlıqda iştirak ediblər. Bu saxtakarlıqlarda iştirak edən bu qədər məmurların qoyub bir dənə kimsəsiz ilkini azad edib, ədalətin ortaya çıxması, çıxarılması inanmırıq. İnsanlar bunu düşünür. Mən amma buradan üzümü tuturam Azərbaycan Respublikasında vicdanlı Azərbaycan Respublikasının dövlətində olan şəxslərə. Sizdən xahiş eləyirəm. Vicdanın tərəziyə qoyulduğu aydır. Bəli, sizdən xahiş eləyirəm. Siz həmin o insanların dediyi bu fikirləri əksinə çıxardın. Öz əməlinizlə əksinə çıxardın. Ədalətli qərarınızla əksinə çıxardın. Yox, əgər bu günləri siz onun əksinə yox, daha çox cinayətkarın xeyrinə ədalətsiz bir qərar çıxarmasında iştirak eləyəcəksinizsə, onda, belə deyək, bu quyu çox dərin olacaq və bu quyuda çox insanlar batacaqdır. Təşəkkür edirik sizə, çox sağ olun. Var olun. Sizə bu çətin yolda gözüm arzuluram. Hörmətli izləyicilər, siz Gəncə Ağır Cinayətlər Məhkəməsində Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanovun məhkəmə prosesini dinlədiniz. Vəkillərin eləcə də İlkin Süleymanovun ailəsinin məhkəmədə baş verdiyi, nə baş verdiyini qulaq astınız. Yayımlarımızı bəyənib paylaşmağı unutmayın ki, daha çox insan görsün və daha çox insanın bu məlumatlardan, bugünkü məhkəmə prosesindən xəbər olsun. Bizi digər internet resurslarında da izləyə bilərsiniz. TikTok, Telegram və YouTube üzərindən də izləməyi unutmayın. Qeyd edim ki, yeni qoşulan tamaşaçılar üçün qeyd edək ki, bu gün Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanovun Gəncə Ağır Cinayətlər Məhkəməsində məhkəmə prosesi baş tutdu. Burada 3 şahid dindirildi və şahidlərin ifadələrindən sonra vəkillərlə hakim arasında söz davası insident yaşandı. Qeyd edək ki, məhkəmə gələn həftənin 3-cü günü saat 16:00-da davam edəcək. Biz də dinlədiyinizə görə hər birinizə təşəkkür edirik. Biz də mənə davam edin. Sizinlə mən idim Gəncədən Teymur Kərimov.